Hörmətli dostlar, Suraxanadayıq. Gördüyünüz kimi Suraxanada olan 4 otaqlı həyət evimizdir. Artıq tikintisi yekunlaşıb, plastik pəncərələr taxılıb, hal-hazırda suvaq işləri gedir, elektrik, santex işləri demək olar ki, artıq yekunlaşmaq üzrədir. İnşallah ki, operativ qaydada buranı da təmir ilə tam ciddi məşğul olub, bir ay, ay yarım ərzində tam təhvil verəcək Allahın izni ilə. Xeyirli uğurlu olsun, Allah cəmi arzusunda olanlara gözəl evlər nəsib etsin. Bizlər də inşallah hər zaman şəffaf formada sizlərə xidmət göstərəcək. Sağ olun, mənim dəyərli dostlarım. İzləyin inşallah.